Əziz uşaqlar, bugün müasir Azərbaycan dövlətinin qurucusu, yaradıcısı, ümummilli liderimiz Heydər Əliyevin 98-ci il dövründür. Bəşəriyyətin yeni tarixi mərhələsində hər bir xalqın millətin tarixində görkəmli şəxsiyyətlər müstəsna olur. Bugün Amerika xalqı öz nailiyyətlərindən görə George Washington'a, Alman xalqı Otto Bismarck'a, Fransız xalqı Charles de Gaulle'a, Rus xalqı Birinci Piotr, Türk xalqı Mustafa Kemal Atatürk'ə minnətdardırlarsa, Azərbaycanda bu missiyanın Azərbaycanın dahi olur. Zamanımızın ən böyük tarixi şəxsiyyətlərindən olan 30 ildən artıq bir dövrdə vətənin xalqının inkişafı naminə misilsiz xidmətlər göstərən, ölkənin ən ağır günlərində ona rəhbərliyi öz üzərinə götürərək yenicə müstəqillik qazanmış Azərbaycanımızı parçalamaqdan, məhv etməkdən xilas edən Heydər Əliyevdir. Heydər Əliyev yeni Azərbaycan qurdu. Onu bütün dünyaya tanıtdı və dünyanın bu məmləkətlə hesablaşmasına nail oldu. Ömrünün çoxunu xalq üçün yaşamış bu tarixi şəxsiyyətin keçdiyi ömür yoludur. Etdiyi əvəzsiz xidmətlər bugün bizlər üçün örnəkdir. Heydər Əliyev iki amal uğrunda mübarizə apardı. Birincisi, canından, qanından artıq sevdiyi müstəqil Azərbaycanı Cənubi Qafqazın ən nüfuzlu ölkəsinə çevirdi. Heydər Əliyev uşaqları çox sevirdi. Onlar, o deyirdi ki, uşaqlar bizim qızı polumuzdur. Gərək biz onları qiymətləndirək. Əziz uşaqlar, siz də ümummilli liderimiz Heydər Əliyevin nəsihətlərinə, vəsiyyətlərinə əməl edərək yaxşı oxuyun, doğma məktəbimizin adını uca tutun, ən başlıcası isə müstəqil Azərbaycanımızın layiqli vətəndaşları. Hal açım çalışım, ta yetəm sənə. Sənsiz bu həyatda mən bir yetiməm. Səfin ki, bir daha güləşdən güləm. Həsən bu halına axtarır səni, ey ulu öndər. Bu bir acizdir, sonu görünməz. Tilli dünyada yolu bilinməz. Ona gedən bir də geriyə dönür. Tanrı cəmiyyabına axtar səni, ey ulu öndər. Gəlişinlə qurtulub bu vətən, sən oldun bu halda ümid və cümən. Sən oldun dar gündə köməklə yetən. Ulu bir sərkərdə, ulu bir öndə. Kiçik ölkə bu qüdrət və genişdir. Millət üçün yitələrlə döyüşdü. Nə ömrə qış, nə əhvala qardışdı. Ya seyrinə vardığımız heydərdir. O yenilməz hələ zaman bir kişi. Şah görkəmli, təravətli görüşü. Şir rəyləsi, davam fələk gərdişi, sizdən öndə gördüyümüz Heydərdir. Dizlik bilmirmin şəhərin eşqinə, sağlı şayinə, mələrin eşqinə, hər könüldə, hər səfərin eşqinə, heykəndi qurduğumuz Heydərdir. Uşaqların qəlbində hər ikisi əzizdir, Heydər bizim babamız, Səlihan nənəmizdir. Xaladını çıxartın, ağ günə demək. Bəhrəni dalma qoymadım fərəc, dövləti xalqına ilham göndərək, onun timsalında axtardım səni, ey ulu öndər. Heydər adını dastanlara çevirdi, onun qüdrətini yer üzü bildi, Allah onun yurdumuza yetirdi, ulu bir sərkərdə, ulu bir öndər. Bu iyiliyi məqsədi vətən ucansın, oğulları düşmənləri dağlasın, anaların gözündə sevinç ağlatsın. Ulu bir sərkərdir, ulu bir öndər. Qurduğum davadılar, tikdiyi evlər, dil açıb yer bəyir, Heydər dedilər.
tanrılar mı çalacağını? Azerbaycan, Azerbaycan. Kadından sonra bir davamcı koydu. Onun bir yolu yediler yolu. Hakka kavuşta daha kalbi düşünür. Ulu bir serçende ulu bir ender. Heyder adı dastanlara çevirdi. Onun güdresini yeğildi bildi. Ağlı bunu yurdumuza getirdi. Ulu bir serçende ulu bir önder. Anneleri, özünden sonraki abideleri, bizlere tercih bir hatireleri, ulu bir serçende ulu bir önder. Uşakların geldiğinde her ikisi elsizdi. Heyder bizim babamız, Zerife nenemizdi. Çok çekmişim bu dağlardan, dırnı dırnı dağlardan, eşitmişim uzaklardan, saçı dağın ağızları sınamışım dosyayı. Nahçada doğdun sen, el obadan güc aldın sen, ilhamınla uc aldın sen, bebeğim oğlu Heyder baba. Mehbublerden gül ismetli kadınlar adına cüldendiğimiz Heyder.